Hörmüz boğazının bağlanması təkcə neft və qaz qiymətlərinə deyil, bir çox sahəyə təsir edib. Belə ki, İran xəstəxanaları yaxın zamanlarda tibbi ləvazimat çatışmazlığı ilə üzləşə biləcəklərini bildirirlər. Əgər vəziyyət bu şəkildə davam edərsə, düşünürəm ki, dərman çatışmazlığı ilə üzləşəcəyik. Neft kimya məhsulları da ciddi narahatlıq doğurur. Şpritslər və vena daxili infuziya sistemləri kimi vasitələr məhz onlardan hazırlanır. Hazırda bizi düşündürən əsas məsələ ölkənin mövcud ehtiyatlarının anbar tələbatını nə qədər müddət qarşılaya biləcəyidir. Müharibə dövründə dərman qıtlığı adi hal sayılsa da, vəziyyət istənilən an nəzarətdən çıxa bilər. At the moment we have shortage in Hazırda bəzi ağrı kəsicilər, hipertoniya dərmanları və bir çox digər məhsullar, o cümlədən kimyaterapiya preparatları üzrə çatışmazlıqlar hiss olunur. Təəssüf ki, neft kimya müəssisələrinin zədələnməsindən sonra dərmanların qablaşdırılması, tibbi avadanlıqlar və birdəfəli istifadə üçün nəzərdə tutulan məhsullar sahəsində ciddi problemlərlə üzləşmişik. Mənim fikrimcə, dərman ehtiyatımız təxminən 2 aya qədər kifayət edəcək. medication in storage. Bu proqnozların fonunda xəstəxanalarda hələ ki vəziyyət stabil şəkildə davam edir. Pasiyentlər evə buraxıldıqdan sonra preparatlarla təmin olunurlar. Biz reseptləri əvvəlcədən hazırlayıb dərmanlarla birlikdə təqdim edirik. Hətta nadir preparatları belə özümüz veririk. Müharibə dövründə heç nə dəyişməyib. Vəziyyətin gələcək inkişafı hələ də qeyri-müəyyəndir. Ehtiyatlar məhduddur. Hörmüz boğazı mütəmadi olaraq açılıb bağlanır. Tərəflər arasında aydın bir atəşkəs yoxdur. Ekspertlər isə xəbərdarlıq edirlər ki, uzanan böhran şəraitində dərman çatışmazlığı sadəcə zaman məsələsidir.